Əgər övladınızın nitqində geriliyi müşahidə edirsinizsə, dediyiniz sözləri mənasız şəkildə təkrarlayırsa, yeni məkanlarda dayanmadan ağlayırsa, fırlanan, dönən əşyalara uzun müddət baxmağa meyillidirsə, göz kontaktı qurmursa, ünsiyyətdən qaçırsa, səbəbsiz yerə ağlayır və ya gülürsə, Narınc Psixologiya Mərkəzinə gələrək övladınızı autizm şiddətinin ölçülməsi testindən keçirə bilərsiniz. Autizm şiddətinin ölçülməsi testi Azərbaycanda ilk dəfə olaraq Narınc Psixologiya Mərkəzində həyata keçirilir. Mərkəzin rəhbəri klinik psixoloq Narınc Rüstəmovanın Türkiyədən gətirmiş olduğu yeni proqram sayəsində artıq uşağınızda autizm olub-olmaması şübhələrinizə son qoya bilərsiniz. Mərkəzin peşəkar mütəxəssisləri tərəfindən tətbiq edilən xüsusi proqramlarla problemi qısa müddət ərzində aradan qaldıra biləcəksiniz. Narınc Psixologiya Mərkəzinin təsisçi rəhbəri, klinik psixoloq, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası Şöbəsinin kiçik elmi işçisi Narınc Rüstəmova studiyamızın qonağıdır. Müraciətlərinizi Narınc Psixologiya Mərkəzinə edə bilərsiniz. Xoş gördük sizi Narınc xanım, necəsiniz? Yaxşı, şükürlər. Maksimum bu vəziyyətdə nə qədər güclü olmağa çalışırıq. Mövzumuz autizmdir. Onun ümumiyyətlə mənasına diqqət yetirəndə özü kimi mənasında gedir. Amma yenə də uşağın bir inkişaf dövrü var. Biz hər diqqəti yayınan uşağa, hər anasına yaxın getməyən, göz kontaktı qurmayan uşağa, autizm diaqnozunu qoya bilmərik. Çünki bu bəzən xəstəlik kimi də nəzərə alınır. Çünki inkişaf edən bir orqanizmdən bəhs eləyiriksə, ömür boyu bununla bərabər bir çox qüsurları yol açacaq, özünə qapanmış bir insandan bəhs eləmiş oluruq. Ona görə də bunun şiddətinin ölçülməsi testləri ilk dəfə sizin mərkəzdə aparılıb. İstəyərdim, sizi dinləyək yeni şəkildə, ailələr də diqqətli olsun. Nəinki şiddətinin ölçülməsi, həm də bərabərində şiddətə uyğun olaraq, yəni uşağın autistik spektrinin əlamətlərinin çoxluğuna və azlığına uyğun olaraq proqramlar təşkil olunur, hazırlanır. Yəni, bir uşaq gəlirsə, hamıya eyni proqramı, hamıya eyni stəkanda suyu vermək mümkündür. Hər uşağın özünün tutumu potensialı var. Uşaq gəlirsə, yoxlanılırsa, baxırıq ki, bu hansı formasıdır, hansı əlamətləri var və biz ona uyğun olaraq artıq proqramı fərdi şəkildə tərtib edirik uşaq üçün. Bu zaman daha effektiv olur. Çünki hər uşaq eyni deyil. Hər autistik uşaqlar, autizm əlaməti olan uşaqlar eyni deyil. Bəzən bir valideyn gəlir, deyir ki, məsələn, o uşaq 2 aya danışmışdı, istəyir mənim də uşaq. Deyirəm, yox, sanki məsələn, protokol gərəyi bir 6 ayacan çəkəcək. İndi gedişatda görə bilərik. Yəni, hər autizmin çoxluq və azlıq əlaməti var və siz doğru da qeyd elədiniz, inkişaf etaplarında geri qalmalar, məhdudiyyətlər müşahidə olunur ki, əsasən 3 spektrdə olur. Yəni, psixi inkişafda, yəni əqli inkişafında təsir edir, nitqi inkişafında geriliklər ola bilir, bir də emosional sosial sferasında, yəni ünsiyyətində. Elə uşaq var, əqlində problemi olmur, nitqinən ünsiyyətində problem olur. Elə uşaq var, nitqində də problem olmur, əqlində də, ancaq sırf sosial sferasında problem olur. Elə uşaq var ki, üçündə də bir yerdədir, bu analar formaları da bəli təyin edir. Şiddətini, formasını, növlərini və buna görə də valideyn bəzən deyir ki, məsələn, mənim uşağım danışır axı, bu zaman deməli o autizm demək deyil və ya mənim uşağım dediyim hər şeyi bacarır, deyirəm, apar stəkanı qoyur, deyirəm ki, gəl sənə şokolad verəcəm, gəlir götürür, amma bəzən də çağırıram, reaksiya vermir. Bu necə ola bilər? Mən sevdiyim multikin, cizgi filmin səsi gəlir o bir otaqda, qaça-qaça gedir o multikə baxır, cizgi filmə baxır, mən çağıranda baxmır, reaksiya vermir. Bu şəkildə valideyn fərqləndirə bilmir ki, uşaq geri deyil, yoxsa geri deyil, özünə sərf eləyənləri çox yaxşı eləyir, amma özünə sərf eləməyə şeylərdə reaksiya vermir. Bax, əslində biz həmişə onu vurğuluyuruq ki, autizm, biraz mən sadə dildə başa salıram, sanki suyun üstündəki bir buza bənzədirəm hər zaman. Elə düşünün ki, bir var çay suyudur, yəni su içməli sudur, amma üstündə buzu imkan vermir ki, biz o sudan götürüb içə bilək. Autizm odur, o su məhdudiyyət imkan vermir uşaq kontakta girsin. O suyu əridəndən sonra uşağın içindəki bütün baca görür ki, aha, 3 ay əvvəl məsələn, ana deyir, birdən-birə görürəm ki, dayı evə gələndə gəldi, dayı müraciət elədi. Heç o, yəni, indiyəcən danışmamışdı. Niyə? Çünki o kaseti necə deyirlər, yazırdı. O hər şeyi eşidir, dinlir, o ola bilər sənə reaksiya vermir. Elə autizmin o buzu da odur. Amma həm o bilir o dayıdır, o kimdir. Sadəcə onlara reaksiya vermədiyi üçün biz elə bilirik ki, o uşaq heç nə bilmir, geridə, əslində elə deyil. O buzu əritdikcə
altta yatan gözəl nəticələr, uşağın qarnına yığdığı fikirlər, sözlər hamısı üzə çıxmağa başlayır. Amma bəzi uşaqlarda var ki, o buzun altında dəniz suyudur. Biz o zaman nə edirik? O buzu necə deyirlər, əridirik, sonra o suyu distille eləyirik, eləyirik içməli su. Bu zaman proses daha çətinləşir. Yəni onun üçün fərdilik budur. Hər uşağa fərqli yanaşmaq, hər uşağın genetikası, ailəsi, mühiti, tərbiyəsi, hətta ana atanın o uşağı dünyaya gətirdiyi yaşı belə önəmlidir. Yəni bu 30 yaşında dünyaya gətirdiyin övlada 20 yaşında dünyaya gətirən ananın uşağa verdiyi tərbiyə və münasibət eyni ola bilməz. Eləcə də 40 yaşında bugün artıq gec dünyaya gələn uşaqlar daha çoxdur. Ailə həyatı da gec qururlar deyə müəyyən yaş periodlarda və ona görə də valideynlər onu biraz mən həmişə yaşın çox olanda müsbət tərəfləri odur ki, uşağın qədrini bilir, uşağa şiddət göstərmir. Məsələn 30 üstə olan analar uşaqlara qarşı çox anlayışlıdırlar. Mən onu 20 yaşında gənc ana biraz uşağa qarşı qəddar olur, daha qayğılar, hələ özü də böyümək yaşındadır, bəli. Amma məsələn 30 yaşından sonra qadın onu dərk edə bilir. Bu zamanda biraz da çox sevgi vermiş olur və hər şeyi uşağa verir. Məsələn, televizoru çox verir. Fikirləşir ki, uşaqdır, cizgi film istəyir, telefonumu istəyir, yox deyə bilmirəm. Məsələn, uşaq televizorun qabağında oturur, alıcı ünsiyyət formalaşır, alır. Amma verici ünsiyyət yoxdur. Məsələn, mənimlə danışsa, sizinlə danışsa, emosiyalarımıza uyğun olaraq qarşılıq verməlidir uşaq. Uşağın inkişafı artır. Məsələn, necə isə o həmin anda danışa bilməsində gülür, sevinir, gələn səfər biraz da ayı böyüdücə, başlayır babıldama dönəmi deyirik heycalara, sonra deyir, yaxşıyam, bənzətməyə başlayır. Yəni, kontakta girdikcə uşağın nitqi formalaşır. Uşaq nə edir? Oturur, cizgi filmə baxır, hamısını əzbər də bilir. Hətta musiqilərin əzbər bilən uşaqlar var, danışmır. Amma orada ingiliscə gözəl musiqiləri elə oxuyur ki, ya da başlayır, 1, 2, 3, sayır. Amma qoysam qabağına ki, burada neçə stəkan var, o saya 2 dənə deyə bilməz mən. Amma 1, 2, 3, pilləkən qalxır. 1, 2, 3, 4, 5, 6, amma nitqi ünsiyyəti yoxdur. Diyaloga girmir. Əsas faktor odur ki, zəkanın və dilin göstəricisi diyalog qurmadır. Və televizor olan uşaqlar, çox olan uşaqlarda qapanmalar olur. Uşaq öyrəşir almağa, amma verməməyə. Çünki telefon o danışdırmır, televizor onu danışdırmır və uşaq başlayır qapanmalar yaranmağa. Elə istəyir, elə narkoman kimi verək əlinə telefonu, planşeti, bilməm televizoru. Və bugün artıq bunlar, günümüzdə həmişə valideynlərə deyirəm, bu telefon çıxandan, planşet çıxandan mənim işim artıb. Sağ olsun deyirəm, mənim işimi artırmışsınız. Baxırlar üzümə gülürlər deyirəm, həqiqətən də elədir. Bu elektron cihazların çeşidləri çıxdıqca, artdıqca, valideynlər alıb verdikcə, inanın, müraciətlər də çoxalmağa başladı. Yəni, onun üçün 3 yaşına qədər elektron cihazları tamamilə evdən çıxartmalıyıq. Yəni, baxaq, uşaq yatan saatına sala, elə bir şey açaq ki, uşaq üçün maraqlı olmasın. Elə uşaq var, ancaq reklamları sevir. Hətta bir ana gəlmişdi mənə, disket reklamları yazıb qoyurdu ki, uşaq sakit dursun, deyir, elə xoş deyir reklamları, yeməyi də deyir, ona yedizdirirəm, qoyuram, gedirəm, evimin işini görürəm. Yəni, sən onu bir yerdə də evin işini görə bilərsin, gəl gedə yerimizi yığışdıraq, gəl gedə anana yeməyi pişir, otuzdur yeməyi stolun qabağında, kartof qabıqlarını tök, onunla oynasın. Yəni, istəyən ana bunu bacara bilərik biz, inanın. Yəni, mən özüm də inanın, biz illər sonra, mən indi uşaqlarım 3 yaşını keçəndən sonra, mən televizor nədir bilirəm, elə oturanda heç nədən xəbərim yoxdur. Kimsə nəsə danışsa, baxa bilərəm işdən sonra da gəl. Uşaqlara görə baxmırdım. Çünki özüm də işləyirəm uşaqla və görürəm. Yəni, mütləq birinci düşmanımız 3 yaşına qədər uşaqların nitqi inkişafına, mənfi təsir eləyən, autizmin ortaya çıxmasına təkan verən. Autizm yaratmır, ha? Autizm varsa, onu ağırlaşdıran səbəblərdir. Məsələn, genetik yatqınlığı var, əlamətlər 5-dir, telefona baxır olur 15. Yəni, autizm yaratmır elektron cihaz, bunu səhv başa düşməsin. Bəzən həkimlər valideyn üçün, televizorun qabağına çox qoymuşsan, uşaq autizm olub. Yox, qoymuşsan artıb, yəni təkan verib. Bu ayrı aralarında fərqlər çoxdur. Yəni, onsuz da olacaqdı gecikmə. Sadəcə, bədən özün də bərpa edə bilərdi sən o televizor qabağına qoymasaydın. Hər uşaq ay-ba-ay inkişaf etmir ki, məsələn, kimsi 1 yaşında danışır, kimsi 1 yaş 2 ayında danışır, kimsi 1 yaş 5 ayında. Amma yaş yarımına qədər danışmalıdır. Yəni, 1 yaşdan, 12 aydan 18 aya qədər danışmalıdır, amma hər uşaq fərdidir. 11-ci ayında da, 15-ci ayında da, 17-ci, əsas o da 18-ə qədər gəlib danışsın.
Amma valideyn məsələn bu uşaq gecikmələr başlayır, telefon da verərsə, artıq gecikmənin üstünə biraz da yük gəlməyə başlayır, böyüyür, bədən onu qaldıra bilmir. Və bu zaman ehtiyac olur psixoloqlara, mütəxəssislərə. Onun üçün əgər özlərinə də əziyyət vermək istəmirsə, bizə də gəlmək istəmirsə, birinci olaraq özləri evdə yaxşı psixoloq olmalıdır. Niyə gəlmək istəmirlər ki, indi mən yönəldəcəm. Narınc Psixologiya Mərkəzinə gələrək övladınıza autizm şiddətinin ölçülməsi testindən keçirə bilərsiniz. Və iyul ayının 20-si, 21-i, 22-si, 23-ü 4 gün müddətinə Qurban bayramı münasibəti ilə bütün müayinələr ödənişsizdir. Təkrar edirəm, iyul ayının 20-si, 21-i, 22-si, 23-ü 4 gün müddətinə Qurban bayramı münasibəti ilə bütün müayinələr ödənişsizdir. Xüsusilə bunu vurğulamaq istəyirəm, şəhid ailələrinə və hərbiçi ailələrinə müayinə və eyni ilə müalicələr ödənişsiz olacaq. İstədiyiniz saatda müraciətlərinizi Narınc Psixologiya Mərkəzinə edə bilərsiniz. Bəzən mən baxıram, bir çox psixoloqların çıxışında autizmi elə belə qabarıq şəkildə, elə bir panika ilə izahını verirlər, hətta onu şizofreniya ilə belə əlaqələndirənlər var. Mən Mirzizadə Elivanın Nurlanın polifeniyam. Nurlan bura gəlməmişdən qaba heç bir nitqi yox idi, ünsiyyət qurulmurdu. Autizm əlamətləri vardı, heç nə anlamırdı, çağıranda heç baxmırdı, reaksiya bilmirdi. Harası aparanda qocaqla mən aparırdım və bura gələndə neçə müddət qocaqla gətirdim. İndi qocağı istəyəndə heç mənim qocağıma gəlmir, özü sərbəstdir, hər kəsinlə ünsiyyət qurur. İndi şükür Allaha yaxşıdır, hər şey başa düşür, çağırırsan yaxşı cavab verir. Namus xanım da çox sağ olsun. Nurlanı əziyyət çəkən müəllimlərə çox sağlamı bildirirəm, haqlarını hal eləsinlər. Mən istəyirəm, Namus xanım, xatırladaq yəni, autizmin əlamətlərini və ya onunla oxşar olan əlamətləri, hansılardan ki, valideynlər şübhə edə bilər. Bəli, yəni depressiya düşməsinlər, kiminsə lazımsız məsləhətinə yerindən duran ağıllı məsləhət verir və öz ağlına görə ağıllı məsləhət verir. Hərçənd ki, oturub dinləyəndə baxırsan ki, bu heç də elə deyil və mən öz uşaqlığıma nəzər yetirəndə gec danışan olmuşam, gec ayağa qalxan olmuşam, heç gülməyən uşaq olmuşam. Şükürlər olsun, indi nə sustururlar, nə gülməkdən yoruluram. Ağlım, savadım da yerində, yürüyüşüm və s. Yəni, hər bir halda. Demək budur ki, bax, uşaqlarda individuallıq var. Ona görə hər bir ana öz evladını sevdiyi kimi onun qayğısına da böyük bir sevgi ilə yanaşsın və onu əmanət edəcəyi mütəxəssis seçsin. Bu, çox vacib bir şeydir. Mən qonşunun məsləhətinə görə uşağımı heç kəsə əmanət etmərəm. Yəni, düşünürəm ki, hər bir valideyn belə hərəkət etsə doğru addım atmış olar. Buyurun. Ümumiyyətlə, gözəl də nüanslara toxunuz. O qədər nöqtələri toxunuz, indi istəyirəm hamısına bir-bir qayda. Yığışdıra bilim. Ümumiyyətlə, doğrudan da bir gözəl nəticə, yəni bizim üzümüzü güldürür və nəticə həmişə nəticəni doğurur. Yəni o gedir qonşusuna deyir. Mən həmişə deyirəm ki, yəni bir bizim gördüyümüz əmək, zəhmət, məsələn bir əməliyyat deyil də bir dəfə girim və o əməliyyatı eləyim çıxım. Bizimki bərpa işidir. Dəfələrlə görüşürük. Valideyni də burada dartırıq sanki əlindən tuturuq. Yəni valideyn hər dəfə gözünə ümidlə baxır. Bu gün danışacaq, sabah danışacaq, bu həftəni adladıq. Yəni bu qram-qram zülümlə də oradan da əl valideyn və bizim əməyimiz bir yerdə alınır və bu nəticəni almaq üçün hər uşaq fərdidir və uşaq gələndə bir şey deyirəm, gün gələcək deyirəm, yeriyərək girəcək içəri deyirəm, gəlib deyəcək. Deyir, inanın, yəni o günləri görəcəm. Deyirəm, əlbəttə, indi bax 11 illik təcrübəmiz deyir, inanın, yaxşı liseylərdə oxuyan uşaqlarımız o qədər çoxdur ki, qəşə məktəbə gedirlər, nə bilim, qız istəyirlər, anası şəklini çəkir, atır mənim. Məktəbdə 5 alanda, deyir, yadınızdadır, ilk gələndə autizm diaqnozu necə gəlmişdi, indi 5-lər qabağımdadır, mən inanmırdım bu günü görəcəm. Yəni, hər şey əslində vaxtında autizmdə ən böyük nüans 3 yaşına qədər müraciət etməkdir. 3 yaşından tez valideyn ayılmalıdır. Valideyn bizdə gözləyir, əmisi 7 yaşında danışıb gözləyək, danışacaq. Təbii, genetik faktor var, zəifliyi var, amma əlimizin üstünə qoyub gözləməməliyik. Genetikanın 7%-dir bizim genetik faktor həyatımızda rolu. Yəni, biz bununla barışmalmalıyıq, mübarizə aparmalıyıq. Çünki indiki təhsil proqramı, dərs yükü də əvvəlki dönəmdəki kimi eyni deyil. İndi valla 2-ci sinifdə elə dərs sistemi var ki, 4-cü, 5-ci sinifdə mən o dərsləri keçirdim, özümlə müqayisə edirəm. Uşağın başı dili gələ iti ola ki, təhsildən, irəli həyatdan geri qalmasın. Onun üçün də ilkin olaraq uşaq artıq yaş
yaş yarım, iki yaşına qədər nitqində 50 dənə sözü yoxdursa, artıq bu bir sos işarəsidir. Yəni, valideyn artıq həyəcanlanmalıdır ki, burada nəsə var, bu uşaq gecikir, nəyə görə gecikir? Bir mütəxəssis aparır, psixoloq müayinəsində, logoped, nevropatoloq, pediatr, yəni məsləhətləşməlidirlər. Və bu zaman uşağın nitqində sözlər zəifdirsə, artıq 2 yaşından sonra üstünə düşürük, başlayırsan psixoloji məşğələlərə. Bərabərində, təkcə nitqindəki zəifliyə görə yox, anlamada da, valideyn özü də həssas olmalıdır. Uşağım anlayırmı? Məsələn, valideyn mənə gəlir, deyir ki, bu uşaq elə yaxşıdır, acıyanda gəlir mənə dartır, məsələn, göstərir soyuducunu ki, ya yemək istəyirəm, ya qazanı, ya ətəyimi dartır, biləm ki, acıyıb. Məsələn, deyir, çölə çıxmaq deyəndə qaça-qaça ayaqqablarını gətirir, qapının ağzına qoyur ki, geyinsin. Ağıllıdır, valla elə ağıllı uşaqdır. 4 yaşında bir danışmayan bir uşaq üçün valideyn bunu deyir. Deyirəm, bax, evdə pişik saxla, pişik də acıyanda boşqabını götürəcək, gətirib qoyacaq qabağa. Çölə çıxmaq istəyəndə qapını cırmaqlayacaq ki, mən çölə çıxmaq istəyirəm. Pişik bəyəm adamdır, pişik bəyəm ağıllıdır. Yəni, bu instinktiv davranışlar... Amma gözünə də müqayisələ həminiz var. İnan, istəyirəm ki, valideynlə işlədikcə onların anlaya biləcək. Mən çox elmi danışa bilərəm. Amma qarşımda mən anlaya bilməz. Onun üçün də bu zəka ölçüsü deyil. Telefonum ana deyir ki, verir əməlinə elə söküb yığır, özü girir YouTube-a, özü girir cizgi filmin tapır orada. Bu kəllədir, bu elə ağıllı uşaqdır, bircə danışmır. Deyirəm, valla, göz yaddaşı ilə pişiyi də azdırım, gəlib evin yolunu tapacaq. Göz yaddaşı ilə, burun qoxusu ilə, bu ağlı ilə bilmir ki, neçənci döngədə dönəcəm, o evə çatacaq. Yəni, bunlar zəka ölçüsü deyil, valideynlər səhv salmasın. Bunlar instinktiv hisslərdir, tələbatlardır. Yəni, uşaq acıyırsa, susuzlayırsa, səndən istəyir, bu pişiyi deyilir. Yatmaq istəyirsə, zırıldayır, ağlayır, özün vurur. Bu demək deyil ki, o sənə demək istəyir ki, ana yuxum gəlir, mənə yatırsa. O, bədəninin verdiyi bir reaksiyadır. Və bizi bu bəzən aldadır və dala salır. Valideyn fikirləşir ki, hər şey yaxşıdır, elə yiyir, susuzlayır, çölə çıxmaq istəyir. Bunları başa düşür, normal. Deyirəm, 4 yaşda uşaq şeir deməlidir. 4 yaşda uşaq artıq rəngləri tanımalıdır, danışır. Bəli, sizin kimi. Yəni, 4-5 yaşda uşaqlar var ki, adamı yiyir. Yəni, normalda uşaq inkişafı. Evdə amma başqa bacı qardaşı olan analar daha ayrı. Tərpənirlər. Çünki onlar şu övlad böyüdüblər, daha müşahidə, bağçaya gedir, artıq görür, ah, vay, uşağımın 5 yaşı var, hazırlığa cəmat nələr-nələr öyrənir, mənim uşağım hələ heç oturmağa bacara bilmir, yönələ bilmir. Yəni, valideyn mütləq şəkildə biraz özünə tənqidi yanaşmalıdır. Çünki insan özünün gözünün qabağında olanda uşağı hiss edə bilmir. Məsələn, uşaq gəlir mənə, görürəm ki, nəfəs problemi var bu uşağın. Məsələn, rını deyəmir, otatizm olan uşaqlardan mütləq nəfəs yoxlanmalıdır. Məsələn, tipik adenoid üz quruluşudur. Üst sənə qabağa gəlib, qulaqlar çömçə qulaqdır, göz dibi qaralmaları var. Uşağın, deyirəm ki, hiss eləyirsiniz qulaqların çömçədir. Atası da elədi çömçə qulaq, bizdə nəsillicədir. Deyirəm, yəqin atan burnunda da bəlkə çəpərəkliyi, nəsə ət var. Bizə göz dibi qaralmaları əyilir, belə baxır övladına. Deyirəm, hiss eləmirsə, üst çənəsi də önə doğru gəlib, sigmatizmi var. Hər gün görür deyən hiss edə bilmir. Hər gün təmasdadır deyən o qulağını yavaş-yavaş necə qulaq seyvanın açıldığını hiss edə bilmir. Necə olursa olsun ona əziz doğma və qüsursuz görünür. Və onun dəyişik, göz qabağında olan dəyişikliklər valideyn tərəfində hiss edilə bilmir valideyn. Ona görə də valideyn həmişə müqayisə etməyi bacarmalıdır. Özü də şərtdir, hamı psixoloq olanmaz, həkim olanmaz, təhsili yüksək ola bilməz. Çıxanda parka, bir bax, yanındakı adamdan soruşan, sizin uşağınızın neçə yaş var, 3 yaşı, mənkində 3 yaşı. Bir baxsın ki, 3 yaşda uşaq oradakı nə edir məndə, şərt deyil o, məsələn, girib hansısa bir kitabdan oxusun. Yəni, görəcək ki, o uşaq nələr eləyir, oynayır, ana-anan danışır, mənim uşağım heç birini eləmir. Oturub maşının təkərini fırlatmağa başlayır, hamı maşını sürür. Qaraja salır, məsələn, uşaq oyun oynayır, oyun oynayırsa uşaq da sujet olmalıdır. Yəni, harasa tələsməlidir maşın, gedib haradasa saxlamalıdır. Məsələn, amma gerilmə olan uşaqlarda heç bir sujet yoxdur oyununda. Davamı sürür, eyni şəkildə sürür, başını qoyur, izləyir, sürür. Bir sujet yoxdur ki, harasa gedə bu maşın, qalxa, vuu, səslər çıxardır, görürsün uşaqlar, qaraja vurur, toqquşdurur bir-birinə. Bu sujet xətti var. Çünki bu, əqlinin normal olduğunu göstərir. Amma yox, geriləməsi varsa, heç bir sujet olmur. Ya da maşını heç sürmür, məqsəd yönünə oyuncağı oynamır. Çevirir, başlayır təkərlərin durmadan fırlatmağa. Məsələn, topu götürüb atıb oynatmalıdır, topu götürür durmadan fırladır yerində. Yəni, oyunu məqsəd yönünü oynamır. Məsələn, nəsə başqa bir oyuncaq alırsa, yellədməyə başlayır əlində. Məsələn, bunu bu stəkan olsun, verir stəkanı, başlayacaq səslər çıxardar. Əşyanın təyinatına görə istifadə eləmir. Qələmdirsə, bunu yazmayacaq, başqa bir şey eləyəcək. Fırladacaq gözünün önündə baxmağa başlayacaq. Ya da tutacaq əlində, fırlanacaq öz ətrafında. Çünki yarım dairə
ve dairə fikir versə üçün onlar da çox sadə misal çəkmin yenə də hipnozu necə eləyirlər? Saat görürsüz dairə şəklində olur və davamlı necə hərəkət edir? Yarım dairə. Bizim zehnimiz dairəvi əşyalara qarşı qapanır. Yəni biz baxanda dairəvi əşyalara getdikcə özümüzə qapanacaq. Ona görə hipnozu da eləyəndə həmişə yarım dairə şəklində göz önündə eləyirlər. Və ya biz məsələn eləyirik hipnozu eyni ritmik dairə şəklində çizirik. Göz dairəni gördüksə zehin qapanır. Ona görə autistik uşaqlar dönürlər hər zaman. Paltar yuan dönür, baxır davamlı şəkildə. Çünki qapanırlar özünə. Sanki elə bir hipnoz olunurlar. Öz dünyalarına girirlər. Yəni, məsələn, biz ona görə qoymamalıyıq. Autistik uşaq fırladırsa əlindən almalıyıq. Qoyma, paltar yuanı qoşur. Elə ana var, deyir, ayılı elə yaxşıdır. 40 dəqiqədə qoysan paltar yuanın qabağında saatlarla oturub baxacaq. Deyirəm, yaxşıdır bu. Ana elə bilir uşaq oynayır, zövq alır. Elə xoşdur paltar yuana başını salır, qurcalayır. Baxır, girir içərisinə, fırlatmağa çalışır, o içərisinə girir, başlayır, boş olanda da yolmayan vəziyyətdə. Yəni, ana bunu oyun kimi görməyə başlayır ya da deyir ki, verirəm, sakit olur. Yəni, fırlatmaq, dönən əşyalara meyil, öz ətrafında dönmə və ya buradan ora davamlı şəkildə gedir, gəlir. Yəni, təkrarlanan hərəkətlər autizmi artırır və bu autizmin əlamətlərindən artırır. Artırır və autizmin əlamətlərindən biridir. Artırır niyə? Elədikcə özünə qapanır. O hərəkətləri etdikcə öz dünyasına qayıdır. Əgər yəni, autizmdirsə, bəli. Əgər deyilsə, əgər varsa o əlamət, o yenə də olub olmadığını bəli, yoxlamaq lazımdır. Və varsa bu əlamət, bu autizmin əlamətlərindən biridir. Biz digərlərini də araşdırmalıyıq, amma normalda uşaqlar onu etməməlidir. Yəni, bir şey durmadan, məsələn, bir neçə dəqiqə oynatmaq üçün 10 saniyəlik eləyə bilər bir uşaq, normaldır. Amma, məsələn, dəqiqələrlə 5 dəqiqə, 6 dəqiqə, 10 dəqiqə, hətta 1 saata qədər eyni şeyi fırladan uşaqlar var. Ya da əlin altına alıb fırladır, öz ətrafında fırlanır, fırlanır, durmadan fırlanır. Başın bizim gicəllənir, amma onlarınki gicəllənmir, davamlı dönür. Bunlar artıq autizmi həm əlamətləridir, həm də autizmi ağırlaşdıran səbəblərdir. Valideyn bunu görürsə, mütləq şəkildə bunu dayandırmalıdır və başa düşməlidir ki, bu uşaq üçün bir oyun deyil, bu bir qapanma uşaqların hərəkətləridir. Stereotip hərəkət deyirik, səbəbi olmayan, təkrarlanan hərəkətlər və səslər. Burada qəribə səslər, qəribə-qəribə dişin sürtərək səslər çıxarda bilir, qəribə-qəribə qeyri-adi səslər çıxarda bilir, heyvani bənzə səslər çıxardır. Və bunlar da autizmin əlamətlərindən biridir, həmin oyunu oynayarkən idi. Yəni, valideyn bax, özü bu dediyim xırda əlamətdə ev şəraitində hər biri baxıb görə bilər ki, var övladında, yoxsa yoxdur. Amma əsasən, 80-90 autistik uşaqlarda nitq inkişafında ləngliyi olur. Çox qısaca şizofreniya ilə bağlı, Hı-hı. yəni niyə əlaqələndirir bəziləri Aha. və ya bəlkə mən yanlış anlayıram? Hı-hı. Çox yaxşı nüans toxundunuz əslində, mənə baxan əsl mütəxəssislərimiz də var, təkcə evdə analar baxmır. Əvvəllər təsnifat kitabı var da və bu təsnifat kitabında öncələr autizm uşaq şizofreniyası kimi ədəbiyyatda adın qoyulmuşdu, keçirdi. Amma sonralar elm inkişaf etdikcə artıq ondan inkar olundu. Yəni, bu göstərdi ki, bu sırf autizm demək, autizm şizofreniya deyil. Əvvəllər amma doğru bir, lap səhiyyənin belə deyil, inkişaf etməyən əvvəlki dönəmlərində elə sayılırdı. Amma o köhnən həkimlər elə deyir. Artıq müasir tip onu deyir ki, autizm şizofreniyadan ayrılıb, autizm sadəcə uşağın yayğın gəlişimsəl bozukluq, yəni uşaq inkişaf etaplarının ləngiməsidir. Yəni ruhi əsəb. Yenə də elə bir boşa efirdə çıxış eləyib onu əlaqələndirmək valideynləri qorxudur. Biz burada deyirik ki, autistik əlamətlər olsa belə autizm deyil, qorxma. Gəl testdən keç, uşaq fərdi ola bilər, özəl ola bilər. Bəlkə gələcəyin bir dahisidir, gəl ayırd eləyək. Yəni təsəlli veririk ki, vaxtında həm də müraciətlərin qarşısı alınmasın. Yenə də mən təşəkkür etmək istəyirəm. Minnətdaram gəldiyinizə görə. Nə zaman bitdi? O qədər maraqlı danışırıq. Biz sizinlə sıx-sıx görüşəcəyik. Bunu tamaşaçılarına nəzərinə çatdırım. Narınc Psixologiya Mərkəzinin təsisçi rəhbəri, klinik psixoloq, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası şöbəsinin kiçik elmi işçisi Narınc Rüstəmova qonağımız idi. Müraciətlərinizi edə bilərsiniz.